Bismillahirrahmanirrahim. Hörmətli Quran sevənlər, hər birinizi Allahın salamı ilə salamlayıram. Bizdən Yusuf surəsinin 11-ci ayəsində olan "Lə təəmənnə" sözü haqqında sual soruşdular və dedilər ki, həmin bu sözün üzərində, indi videoda da görə bilərsiniz, sözün üzərində belə bir işarə var. Paxlavaya oxşar bir işarədir və bu işarə nədir? Həmin bu işarə Hafsan Asım qiraətinə görə bu söz iki formada oxunur. Onlardan biri əl-işməm qaydasıdır, ikincisi isə raum qaydasıdır. İşməm nədir? İşməm qaydası həmin sözü dedikdə dodaqların önə çəkilməsinə deyilir. Və oxuyuruq. Mələkə lə təəmənnə alə Yusuf. Fikir verin dodağına, dodağıma. Mâ leke lâ te'mennâ alâ Yusuf. Bu işməm qaydasıdır. Sözün kökü te'mennu nədir əslində? Sözün kökü te'mennu nə? Lakin deyiliş çətin olduğu üçün Uca Rəbbimiz bizə burada iki formanın oxunuşunda icazə görmüşdür. İkinci qayda isə raum adlanır, ixtiləs. Həmin raum isə nunun hərəkənin üçdə bir hissəsini deməkdir. Və tez bir şəkildə keçməkdir. Və deyirik, Mə ləkə lə təəmənunə alə Yusuf. Mə ləkə lə təəmənunə alə Yusuf. Yəni, birinci qaydamız işməm. Ən çox məşhur olan da budur. Bu formada dodaq, deməli, qunnə zamanı önə çəkilir. Sonra isə oradan da həmin fəthə çıxır. Bir daha göstərirəm. Qalu ya əbana ma laka la ta'manna ala yusuf wa inna lahu lanasihun. Və ikinci forma isə raum adlanır. Tez bir şəkildə keçərək hərəkənin üçdə birini deyərək və ta'manuna oxuyaraq və deyirik ma laka la ta'manna ala yusuf Tə-mənunə, tə-mənunə. Yəni, nun birinci, nunə, nunu tez bir şəkildə deyirik və tələsirik. Və bu hamısı rəvayətdir. Peyğəmbərimiz s.ə.v. Quranı belə oxuyub və oxudurub.